Lənkəran rayonunun Liman şəhərində iki qanın döyülməsinin ardınca daha iki döyülmə faktı qeydə alınıb. Bunlardan biri 16 yaşlı Heybət Rüfət oğlu Abdullayevdir. O, Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər tərəfindən ilkin tibbi yardım göstərilən gəncin vəziyyətinin ağır olduğu bildirilir. Həmin ərazidə evində döyülən digər bir nəfər isə 50 yaşlı Nəcəf Qulu Şükürovlu Həsənovdur. Naməlum şəxs onun yaşadığı evə girərək Nəcəf Qulu Həsənova basqın edərək xəsarətlər yetirib. Cinayətkar ona kəsici alətlə başından və qol nahiyəsindən zərbələr endirib. Kəsilmiş, deşilmiş yaralarla xəsarət alan Nəcəf Qulu Həsənov təcili tibbi yardımın həkimlərinin köməyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ona tibbi yardım göstərildikdən sonra vəziyyətdə normal olduğundan evə buraxılıb. 9 tamam idi. 15 dəqiqə olardı, bir 10 işləmir. Hələ uzanmışdım, elə bir ki, belə də nə yatıram, nə də ki, belə baxıram da seyirlər belə. Onda gördüm ki, bir dənə elə bir ki, ildirim kimi bir şey mənə dəydi mənə. Dedim, mənə tok vurur yani belə, öz üzrümdə. Baxdım, qalxındım, bu nə deməkdir, bu tok mənə haradan vura bilər, ikinci mənə uzar dəydi. Yenə əvvəlkəm ki, qaçam bu tokdan, dedim, bəlkəm şunuzdan qırıb töküm üstümə. Bir dənə də fırlandım, gördüm, bir dənə uzun adam üçüncüsünü vurdu mənə, üçüncüsünü vurdu, mən yıxıldım, üz üstə yerə belədi. Üz üstə yerə vurdum, tez qalxdım, bildi mənə vururlar kimsə, kimsə girib evə. Qalxdım, fırlananda bir dördüncüsünü vurdu, dəydi əlimə. Əlimə dəyəndə ucu gördüm, mən ona cumuram, fırlandım, gördüm, qaçdı. Qaçdı, uzun bir arıq bağlı, papağlı belənsi, qutqada, qutqada bağlı. Nəsə, yarım məsə əlim ona çatmadı, tutsam onu. Və mən də ki, üzrəsəm, alt paltarla, və hara qaçım mən? Qan, zarar, sonra şey olsun, qaçdı, getdi, baxdım, o ayından qaçıb, yedib, mən də çıxdım, gəldim, şöyle. Evdə tək qalırsınız. Qeyd edək ki, 2 gün əvvəl də Liman şəhəri ərazisində 68 yaşlı Humay Qarayeva və onun qızı 45 yaşlı Samirə Miriyeva döyülüb. Onlardan Samirə Miriyeva aldığı xəsarətlərdən xəstəxanada keçinib. Humay Qarayevanın vəziyyəti isə ağır olaraq qalır. Hər iki faktla bağlı araşdırma aparılır. Cəbir Məmmədov, Sərrah Mirsəfəroğlu, Səs TV, Lənkəran.